Tanışardım sizə. Amma bizim əhvalatın hələ nəylə qutaracağı məlum deyil. Odur ki, çətinlik çəkirəm. Biz isə haqqında danışarkən çətinlik çəkmirik. Çünki müəllifə olduğu filmlər, yaratdığı obrazlarla yaddaşlara həqq olunub Şəmsi Bədəlbəyli. Dünyaya gəldiyi Şuşanın havası və suyu hər addımda özünü büruzə verirdi. Hələ pedaqoji texnikumda təhsil aldığı zaman öz fəaliyyət dərnəklərində aktyorluqla məşğul olurdu. Çünki sevirdi bu sənəti. Bəlkə də elə qazandığı uğurların təməlində bu amil dayanırdı. İstedadı ilə seçilirdi gələcəyin məşhur sənət adamı. İncəsənətə olan marağı onu Azərbaycan Dövlət Konservatoriyasına gətirir. 2 il xalq çalğı alətləri, daha sonra isə Üzeyir Hacıbəylinin kompozisiya nəzəriyyəsi sinifində təhsil aldı. Qardaşı Əfrasiyab Bədəlbəyli ilə Cəfər Cabbarlı arasında olan möhkəm dostluq və daim teatr haqqında danışıqları onu bu sahəyə sıx tellərlə bağlayır. 1933-cü ildə isə təhsil alması üçün Moskvaya göndərilir. Bir müddət sonra Bakıya qayıdan Şəmsi Bədəlbəyli müstəqil rejissor kimi Dövlət Dram Teatrında işə başlayır. O yaradıcılığı boyu Azərbaycan mədəniyyətinə əvəzsiz xidmətlər göstərib. Ən mühümü, Dövlət Musiqili Teatrının təməlini qoyub. Bu sənət ocağında bir sıra tamaşalara quruluş versə də, səhnələşdirdiyi yalnız Hicran tamaşası tam şəkildə lentə alınıb. Kimdir sənə gedən? Hadi, dəftun bununla, belə naz neymətlə səni getirdim, özüm gəldim. Mən dəftun bununla səni getirdim. Şəmsi Bədəlbəyli quruluş verdiyi tamaşalarda insanları həm düşündürməyi, həm də güldürməyi bacarırdı. Təkrarsız sənətkar aktyor kimi də kinomuza öz tövbəsini verib. O qızı tapın, axırıncı aşırım və neçə-neçə unudulmaz filmlərdə rol alıb. Bu ekran işlərində canlandırdığı xarakterlər isə tarixdə qalacaq. Yaxşı, bu kürəkəniz kimdən oturub durur? Bir dostuz adı var? Bütün şəhər onun dostudur, hansını deyim? Yaxın. Deyə bilmərəm. Niyə? Biz evi yıxam dedik. Ömrünü bütövlüklə Azərbaycan incəsənətinə həsr edən, ona yeniliklər gətirən sənətkardan sonra təkrarsız sənət nümunələri miras qalıb. Şəmsi Bədəlbəyli bu tövbələri ilə daim qəlblərdə yaşayacaq. Aydan Əliyeva, Günel Habil qızı, Mədəniyyət Xəbərləri.